Bugün danışacağım ölkə Polşadır. Bəri başdan deyim ki, Avropada alışveriş nəzərə tutursunuzsa, Polşa ən yaxşı seçimlərdən biridir. Ölkə digər ölkələrlə müqayisədə daha ucuzdur. Polşanın şəhərlərindən olan Krakov elmi, mədəni paytaxt statusunu qoruyub saxlayıb. Varşavadan fərqli olaraq, 2-ci Dünya müharibəsində şəhər demək olar ki, heç bir ciddi zərər görməyib. Amma müharibənin bütün dəhşətlərini, necə deyərlər, çiyninə daşıyıb. Məhz bu dəhşətlərin qalıqlarını görmək üçün hər il Krakova 7 milyona yaxın turist gəlir. Varşava Avropanın ən yeni paytaxtlarından biridir. Belə ki, 1944-cü ildə Polşa Xalq Ordusu Sovetlərinin Varşavaya yaxınlaşdığını işlərək şəhəri işğal etmiş almanlardan təmizləmək üçün əməliyyata başlayırlar. Əməliyyat gedən dövrdə Sovetlər Varşavaya doğru irəliləməyi dayandırırlar və alman ordusu geri qayıdaraq üsyanı yastırır və Varşavanı yerlə bir edir. Hətta deyilənlərə görə Hitler Varşava tamamilə məhv edilsin əmri veribmiş. Onsuz da 2-ci Dünya müharibəsi illərində ağır zərbə almış Varşava almanların son həmləsindən sonra 85% yerlə yeksan olur. Xüsusilə də Old Town deyilən qədim isə 95% dağıdılır. Məhz buna görə də polyaklarda almanlara qarşı birinciklik, ruslara qarşı isə bir nifrət var. Çalışın bir polyaka, sizin diliniz rus dili ilə eynidir, sualını verməyin. Çünki bu suala çox hirslənirlər. Bundan başqa Polşada çiy mal ətindən hazırlanan, soğan və suxarı ilə təqdim olan adı tatar olan yeməyin dadına da mütləq baxmaq lazımdır. Çiy ətdən hazırlanması isə qətiyyən hiss olunmur. Bilmirəm, polyakların Avropanın ən dindar adamları olmasındandır ya nə, amma Varşavada digər Avropa ölkələrindəki kimi küçədə spirtli içki içmək sərbəst deyil. Hətta əlinizdə pivə butulkası olsa belə cəza ala bilərsiniz. Kazimierz, Polşanın qədim məhəlləsi. Kazimierz 2-ci Dünya müharibəsinə qədər yahudilərin çox yaşadığı bir məhəllə olub. Sonradan isə burada yaşayan yahudilər hamısı toplama kamplarına göndərilib. Buranın özünə məxsus, xüsusi ab havası var. Gəzərkən özünü 20-ci əsrin ortalarında hiss edirsən. Bu isə də demək olar ki, heç nə dəyişməyib. Hətta bəzi mağazaların reklam lövhələri belə 30-40 illik kimi görünür. Məşhur Şindlerin siyasi filminin də bəzi səhnələri burada çəkilib. Elə ara məhəllələrdə gəzərkən də filmin bəzi səhnələrin fotolarını asıblar və fotolardan aydın görmək olur ki, filmin bu hissəsi burada çəkilib. Şindlerin siyasi filmində hadisələrin baş verdiyi Şindlerin fabriki isə Krakov şəhərinə yerləşir. Fabrik şəhər mərkəzindən bir az Krakovda yerləşsə də gözəl hava varsa piyada gedə bilərsiniz. Oskar Şindler haqqında məlumat vermək istəmirəm. Məncə, Steven Spielbergin bu möhtəşəm filminə baxsanız daha maraqlı olar. Fabrik indi muzey kimi fəaliyyət göstərir və içərdə bir çox sənət əsərini, Oskar Şindlerin ofisini, Yahudi işçilərinin qaldığı otaqların maketlərini, fabrikdə hazırlanan və böyük bir şüşə qutunun içində saxlanılan qazanları görə bilərsiniz. Bu eksponatlara baxdıqdan sonra otaqlardan birində o zamanki hasillərdən sağ-salamat qurtulmuş Yahudilərin başlarına gələnlərdən danışdığı filmi izləməyə getdim. Muzeyə giriş qiymətini xatırlamıram, amma internetdən çox kimən ki tapa bilərsiniz. Bundan başqa, bəzən muzeyə giriş üçün biraz gözləmək də tələb olunur. Çünki insanları içəri sayla buraxırlar. Say müəyyən bir həddə çatdıqda, digər ziyarətçilərin çıxmasını gözləmək lazımdır. Polşada ən cəzib edici olanlardan biri isə küçə sənətidir. Hər yerdə sənət, hər yerdə rənglər, binalar belə rənglidir. Hər kəs öz bacarığını rahatlıqla nümayiş etdirir və bundan gəlir əldə edir. Polşada ən gözəl yerlərdən biri Baltik dəniz sahillərindəki Sopot adlı şəhərdir. Haqqında deyiləsi çox şey var. Məsələn, dünyanın ən maraqlı fikirlərindən olan Əyri ev məhz bu şəhərdə yerləşir. Amma bunların ən maraqlısı, bu şəhər məşhur türk şairə Çiğdem Talu və bəstəkar Melih Kibarın bir festivalda sevgilərinin başladığı şəhərdir. Peşəcə kimya mühəndisi olan Melih Kibar, Hababam sınıfı musiqilərinin Türkiyənin ilk Avroviziya mahnısının bəstəkarıdır. İkili birgə çox gözəl mahnılar imzalasa da, məncə ən gözəli hər şey səninlə gözəl və sevdən olmasadır. Yüzilliyin sevgisi adlandırılan münasibət geriyə bir çox əsər miras qoydu. Yeah.
Amma təəssüflər ki, Çiğdəm Talı çox gənc yaşda xərçəng səbəbilə həyata vida etdikdən illər sonra sevdiyi şəxs də eyni xəstəliklə həyata gözlərini yumdu. Polşadan bu qədər. Bir gün Polşaya getmək ümidi ilə.